إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. Aziz, möhtərəm müsəlman qardaşlarım, ilk olaraq özümə və sizə Allahdan qorxmağı tövsiyə edirəm. Peyğəmbər sallallahu aleyhi və səlləmin ölümünə yaxın Allah Taala ayə nazil indirir. Əl-yəvmə əkməltu ləkum dinəkum və ətməmtu aleykum ni'məti və rəziytu ləkumul İsləmə dinə. Buyurur ki, bugün mən sizin dininizi kamil etdim. İslam dinlidir. Sizə olan nimətimi tamamladım. Və din olaraq sizin üçün İslamı bəyənib seçdim. Bizim din kamil bir dindir. Allah Taala insanlara, bəşəriyyətə nə lazımdırsa bizim dinimizdə bəyan eləyib. Və bizim dinimiz nimətlərlə dolu bir dindir. İslamın özü ən böyük nimətdir. İnsan o nimətə daxil olduqda Allah Taala ona nimətlər qapısını açır. Və İslamda da ən böyük nimətlərdən də biri qardaşlıq nimətidir. Hansı ki, insanlar bir-birini tanınmadığı halda Allahın dini sayəsində qardaş olurlar. Elə bizim özümüzü götürək. Araşdırsaq görərik ki, bəlkə də burada olanların 99%-ı bir-birini tanımırdı. Amma Allah Taala nə edir? İslam dininin sayəsində bizi tanışdırmadı, bizi qardaş elədi. Qardaş elədi. İslam dininin əsas qayələrindən də biri budur. Bəşəriyyətin qəlbini bir-birinə bağlayıb onları qardaş eləmək. Və Peyğəmbər sallallahu aleyhi və səlləm bu dini gətirəndə həmçinin müsəlmanları bir-birinə qardaş elədi. Baxın, Peyğəmbər sallallahu aleyhi və səlləm hicrət elədi Mədinəyə. Mədinəyə gəldikdə ilk işin olur. Müsəlmanları, ənsarlarla, mühacirləri bir-birinə qardaş eləmək olur. Çünki Allah Taala bizim bu dinimizi qardaşlıq üzərində izzətləndirib. Biz nə qədər bir olacaqıq, izzətli olacaqıq. Biz nə qədər parçalanacaqıq, geriləyəcək, zəifləyəcək. Ona görə Allah Taalanın bizə verdiyi bu neməti bilmək lazımdır. Qədrini bilmək lazımdır. Bizə verilən bu nemətdən maksimum istifadə eləmək lazımdır. İnnəməl müminunə ixva. Həqiqətən qardaş, müsəlmanlar, möminlər qardaşdırlar. Peyğəmbər sallallahu aleyhi və səlləm qardaşlığı vəsf eləyəndə necə vəsf eləyir? Buyurur ki, bir bina kimi demiş. Bir bina kimi. Bina tikdikdə daşlar necə bir-birinin arasına girir və dağılmır. Biz müsəlmanlar da elə olmalıyıq. Bir cəsəd kimi, necə ki, Peyğəmbər sallallahu aleyhi və səlləm deyir. Bir cəsəd kimi. Allahın bizə verdiyi bu qardaşlıq nemətinin qədrini bilmək lazımdır. Və bu Ramazan ayı da bizim üçün fürsətdir əməllərimizi islah eləmək üçün. Qardaşlıq arasında olan ixtilafları, problemləri həll eləmək üçün bir fürsətdir. Böyük nemətdir. Hansı ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zamanında elə qəbilələr olub ki, həmişə bir-birinə düşmən olublar. Əvs və Xəzrəc qəbilələri kimi, başqa qəbilələr kimi və Allah Taala Peyğəmbər sallallahu aleyhi və səlləmi göndərir. Peyğəmbər sallallahu aleyhi və səlləm bu din sayəsində onların qardaş eləyir. Nəinki qardaş eləyir? Allah Taala bu din sayəsində onların qəlblərini bir-birinə bağlayır. Və Qurani Kərimdə nə buyurur? لَوْ أَلْفَقْتَ مَا فِي الْأَرْضِ جَمِيعًا مَا أَلَّفْتَ بَيْنَ قُلُوبِهِمْ وَلَكِنَّ اللَّهَ أَلَّفَ بَيْنَهُمْ. Sən deyir, bütün dünyanın malını onlar üçün xərcləsəydin, onları bir-birinə qardaş eləyə bilməzdin. O cürə düşmən olurlar.
Ancaq Allah Taala qardaş elədi. Necə qardaş elədi? Bu dinin sayəsində qardaş elədi. Ona görə biz qardaşlığımızı əbədi olmasını istəyiriksə, biz qardaşlığımızın bərəkətli olmağını istəyiriksə, Allahın ipindən yapışmalıyıq. Allah Taala nə buyurur? Ya eyyuhellezine amenu taqullah haqqa tuqatihi və la tamutunna illə və antum muslimun. Buyurur ki, ey iman gətirənlər Allahdan qorxun. Və müsəlman olduğunuz halda ölün. Ayə fikir verin, iman gətirənlərə müraciət eləyir ki, Allahdan qorxun və müsəlman olduğunuz halda ölün. Arxasınca nə buyurur? Ayənin. وَاَعْتَصِمُوا بِحَبْلِ اللّٰهِ جَمِيعًا وَلَا تَفَرَّقُوا Allah'ın ipinden möhkem yapışın ve parçalanmayın, ihtilaf elemeyin. وَاَذْكُرُوا نِعْمَةَ اللّٰهُ عَلَيْكُمْ اِذْ كُنْتُمْ اَعْدَاءَ Allah'ın size verdiği nimeti hatırlayın. En büyük nimeti verip, hamımız zelaletteydi. Allah Teala ebedi hoşbəxtçiliği aparan bu nimeti bize bəxş eləyib. Bu nimeti sayesinde Allah Teala bizden istiyor ki biz Müslümanlar kardeş olaq. Biz Müslümanlar bir cesed kimi olaq. Cesedin bir yeri ağrıdığında necə bütün beden hiss eləyir? Biz Müslümanlar öyle olmalıyıq. Bu Allah'ın koyduğu yoldur. Bu benim senin isteğinden olan bir şey değil. Biz havalarımıza uyup yok. Ben onunla kardeş olmak istemiyorum demeyle değil. Allah Teala istiyor. Ben de tabi olmalıyam. Sen de tabi olmalısan. Bu Allah'ın şeriatidir. Bu Allah'ın koyduğu dindir. İslam'dan qabaq Ərəblər necə yaşayırdılar? Hərəsinin özünün tayfası vardı, hərəsinin özünün qəbiləsi var idi. İslam gəldi, onları qardaş elədi. O tayfaları birləşdirdi və onlar nə oldular? İzzətləndilər. Dövlət alına gəldilər. Neçə-neçə fətihlər elədilər. Nəyin sayəsində? Bir olmalarının sayəsində. Çünki Allah Taala birliyə bərəkət yazıb. Bərəkətini məhz birlikdə qoyub. Haqq üzərində birlikdə. Amma ixtilafda isə o bərəkət qalxır. Biz ona görə ixtilafdan çəkinməliyik. Biz bu qardaşlıq nimətinin qədrini bilməliyik. İxtilaf elədikdə qardaşlıq niməti də itir. Allah Taalanın verdiyi bərəkətlər bir-bir qalxır. Ümmətdən qalxır. İzzət qalxır ümmətdən. Bərəkət qalxır ümmətdən. Ona görə biz bu qardaşlıq nimətinin qədrini bilib nankör olmamalıyıq. Allah Taala görür nə buyurur? Və atiyullah və atiyur rəsul və lə tənazəu fətəfşəlu və təzhəbə rihikum və asbiru innallaha ma sabirin. Buyurur ki, bir-birinizlə mübahisə etməyin. Yoxsa ruhdan düşər və zəifləyərsiniz. Bu Allahın qoyduğu sünnədir, qanundur. İxtilaf eləməyin. Eləsəz nə olacaq? Zəifləyəcəksiniz. Zəifləyəcəksiniz. Və ruhdan düşəcəksiniz. Səbr edin. Çünki Allah Taala səbr edənlərlədir. Ona görə qardaşımızda hansısa bir xətanı gördükdə onun üstündən xətt çəkmək olmaz. Səbr eləyəcəksən. Onu islah eləyənə qədər səbr eləyəcəksən. Onun üstündən xətt çəkib tullamayacaqsan qırağa. Onu başqalarına pisləməyəcəksən. Səbr eləməlisən. Və onu islaha çalışmalısan. Bizim qayəmiz budur. Çünki müsəlmanların əlamətlərindəndir ki, Allah Taalanın qoyduğu şəriətində bir olmaq. O parçalanmaq isə münafiqlərin xislətlərindəndir. Bugün biz gəlir məcidə, namaz qılırıq, hamımız eyni səhvdə duruq, amma bizim qəlbimiz parça-parçadır. Hansı dindir bu? İslam dinində bu yoxdur. Qardaşlıqda bu yoxdur. Subhanallah, iki nəfər yan-yana durur səhvdə. Rəbbinə səcdə eləyir, bir-birinə salam vermirlər. Bir-birinin arxasında danışırlar.
Biri-birini pisliyirlər, biri-birini ondan uzaqlaşdırırlar. Yaxşı uzaqlaşdırdın, o insan tək qaldı, getdi İslamdan çıxdı. Bunun hesabını verə bilərsən, verə bilmərik. Eyni səhvdə dururuqsa, xətamız olmalıdır. Xətamızı da neyləməliyik? İslah eləməliyik. Ne, necə? Mənim, sənin, onun keyfi ilə yox. Allah Taala'nın şəriətinin qoyduğu yollarla islah eləməliyik. Budur bizim məqsədimiz. Münafiqlər Peyğəmbər sallallahu aleyhi ve sellemin zamanında gəlirdilər. Sahabələrlə eyni səhvdə dururdular. Və səcdə edirdilər. Allah Taala Quran-ı Kerimdə nə buyurur? Təhsəbuhum cəmiyən və qulubuhum şəttə. Sən onların həmrəy olduğunu cüman eləyərsən. Halbuki onların qəlbi dağınıqdır. İxtilaf var. Budur. Bu münafiqlərin sifətidir. Əgər biz bir səhvdə dururuqsa, demək biz qardaş olmalıyıq. Bir cəsəd kimi olmalıyıq. Bir bina kimi olmalıyıq. Qardaşda xata görürük. Aa, fürsətdir. Baltalayın onu. Cəzalandırın. Hamıya deyim ondan uzaq olsunlar. Salam verməsinlər. Bu sünnə deyil. Mülayim olmalısan. Can yandırmalısan onun dönməsi için. Allah Teala ne buyur? فَبِمَا رَحْمَةٍ مِنَ اللّٰهِ لِنْتَ لَهُمْ وَلَوْ كُنْتَ فَضَّلْ غَلِيْذَ الْقَلْبِ مَنْ فَضُّ مِنْ حَوْلِكَ Peygamber sallallahu aleyhi ve selleme hitap edir. O Peygamber sallallahu aleyhi ve selleme ki alemlere rahmet olarak gönderip etrafında olanlar ise kimler idi? Sahabeler. Hansı sahabeler? O sahabeler ki tereddüt eləmədən canlarını Peygamber sallallahu aleyhi ve sellemin yolunda verərdilər. Tereddüt eləmədən, fikirləşmədən. Necə ki cihadda ox gəlirdi, tereddüt eləmirdilər, fikirləşmirdilər. Özünü oxun qabağına tullayırdılar. O sahabələr barədə görün nə deyir. Fəbimə rəhmətin minallahi lintə ləhum və ləu kuntə fəddəl qalizəl qalbilən fəddü min havlik. Buyurur ki, Allah Taala'nın mərhəməti sayəsində sən onlarla mülayim rəftar elədin. Əgər sən, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur, əgər sən sərt qəlbli olsaydın, ətrafında bir nəfər də olsun qalmazdı, dağılışardılar. Hansı ki, tərəddüd eləmədən canlarını verən sahabələr barədə buyurur. Sən sərt qəlbli olsaydın, sahabələr sənin ətrafından dağılışardılar. Bugün haqqı deyirsən. Amma sərt deyilsənsə, hikmətsiz deyilsənsə, bu dəvət deyil. Bu dəvət deyil. Orada burada gelib demək lazım deyil ki, mən dəvət elədim, dönmədi. Yox, sən dəvət eləməmsən, dəvətin qoyduğu qanunlar var, nəsiyyətin şərtləri var. Hikmət lazımdır. Necə ki, sahabə namazda asqırır, əlhəmdülillah deyir, yanındakı yarhamuk Allah deyir. Sahabələr dəhşətə gəlir ki, subhanallah, bu insan namazda danışır, yərhamuk Allah deyib. Dəhşətə gəlirlər, gözləri ilə bu sahabə hiss eləyir ki, o yərhamuk Allah deyən sahabə, namazda danışan sahabə. Sahabələr gözləri ilə bunu yeyir. O hiss eləyir, daha da özündən çıxır, nə olub, nə baxsız, namazdan da çıxır. Sahabələrin məqsədi nə idi? Onu düzgün yola gətirmək. Namazda danışmaq olmaz. Nəticə budur. Namazda danışmaq olmaz. Namaz bitdikdən sonra sahabələr cümurlar üçün Peyğəmbər onu sakitləşdirir ki, gəl bura. Gəlir, otusturur yanında. O başlayır ona nəsiyyət eləməyə ki, namazda danışmaq olmaz. Baxın, sahabələr də nəticə baxımından eyni şey dedilər, namazda danışmaq olmaz. Peyğəmbər sallallahu aleyhi ve sellemdə eyni şeydir. Namazda danışmaq olmaz. Üslub fərqli, onun nəticə eyni olur. Gör, axırda nə deyir? Deyir, Allahım, məni bağışla, Muhammed'i bağışla, bunların heç birini bağışlama. Fikir verirsiniz? Fikir verirsiniz? Onlar da haqqı deyirdilər. Ancaq üslub səfidir. Nə olur? Qəbul eləmir. Ona görə biz şəriətin qoyduğu nizamla getməliyik.
Qardaşda xəta gördük, şəriətin qoyduğu nizamla düzəltməliyik. Aramızda ixtilaf var, şəriətin qoyduğu nizamla o ixtilafı aradan qaldırmalıyıq. Allah Teala Musa və Harunu Firavun üzərinə göndərir, hansı ki Allah olduğunu iddia edir. Nə buyurur? Və qulə ləhu qovlən leyinən. Onunla yumuşaq danışın. Qəlbini alın. Dəvət onda fayda verir. Yox, mən haqqam, mən deyən olmalı. Yox, elə dəvət olmur. Elə dəvətin bəhrəsi olmur. Götürmürlər. Xəta eləyən səndən o dəvəti götürmür. Xətasını düzətmir. Əksinə, qəlbində sənə qarşı his, pis hiss yaranır. Və bu da ixtilafın böyüməsinə gətirib çıxardır. Qardaşlığa aradan götürən səbəblərdən biri nədir? Paxıllıq, həsəd, cəsusluq etmək, kin eləmək. Bu şeylərdən çəkinmək lazımdır, qardaşlar. Bu şeylər bizim qardaşlığımıza son qoyan şeylərdir. Zənn eləmək. Bu günlərim zənn eləmək adi bir şeyə çevrilib. Pis zənn eləmək. Adi bir şeyə. Hansı ki Peyğəmbər sallallahu aleyhi ve sellem hədisdə nə deyir? Bir zənnə qapılmaqdan çəkinin. Çünki zənn yalan üzərində qurulub. Yalan söhbətdir. Biri-birinizin eybini axtarmayın. Biri-birinizin eybini axtarmayın. Cəsusluq etməyin. Biri-birinizə həsəd aparmayın. Biri-birinizə nifrət eləməyin. Biri-birinizə arxa çevirməyin. Ey Allahın qulları, qardaş olun. Fikir verin. Peyğəmbər sallallahu aleyhi və sələm kəlamını ey Allahın qulları, qardaş olunla bitirir. Çünki bunları eləsək o qardaşlıq olmur. O qardaşlıq itir. Ona görə zəndir, paxıllıqdır, həsəddir, kin-küdurətdir. Uzaq olmaq lazımdır. Qardaşlığa son qoyur. Bərəkətin qalxmasına son, bərəkətin qalxmasına səbəb olur. Qardaşda bir eyib gördün, qüsur gördün, üzr qazandır. Necə ki, kəlamda deyilir, 70 nə üzr, 70 nə üzr qazandıra bilmirsənsə, deyin ki, onun üzrü var, mən bilmirəm. Bu günlərim biz qıraq adamlara 70 yox, bir üzr, yəni görən kimi üzr qazandırıq. Amma qardaş olanda üzr tapa bilmirik. Niyə? Bu sənin doğmandır. Bu sənin qardaşındır. Allah Taala səni onunla qardaş eləyib. Sən elə üzr qazandırmalısan ki, qardaşına. O qardaşın o xətasından utansın, dönsün. İslaha ehtiyac varsa islah elə. Peyğəmbər sallallahu bu günlərim biz çox rastlaşırıq. Qeybətin biri, necə kəlam var deyilir, biri bir qəpikdəndir. Olmaz. Müsəlman qeybət eləməz. Müsəlman qeybətdən çəkinməlidir. Böyük günahlardan biridir. Peyğəmbər sallallahu aleyhi ve sellem nə deyir? Buyurur ki, sizlərdən biriniz gəlib mənə qardaşım barədə bir pis şey söyləməsin. Mən sizin aranıza təmiz qəlblə çıxmaq istəyirəm. Kimsə gəlib qeybət eləsə, sustur onu. Sən boynunda olan budur. Sustu. Biz bunu eləməliyik. Necə ki, Tabuk döyüşündə Kəb ibn Məliki pisləmək istəyəndə Tabukda Maz ibn Cəbəl qalxır deyir, vallah ya Rasul, biz ondan xeyirdən başqa bir şey görməmişik. Susturur. Olmaz. Müsəlman belə olmalıdır. Qardaşını müdafiə eləməlidir. Ki, qardaşlıq neyməti itməsin. Dilimizi qorumalıyıq. Qardaşlarla söz danışdıqda fikir verməliyik ki, onun qəlbini qırmayaq. O bizdən qaçmasın, inciməsin. Xata eləyib, gözəl sözlərlə başa sal. Çünki bu dil ki var, bu dil hamımızın başına bəladır. Müsəlman bu dildən layiqincə, lazımınca istifadə eləməlidir. Fikirləşib danışmalısan ki, sənin çünki danışdığın hər bir şey yazılır, hər bir şey, heç bir şey tərk olunmur, hamısı yazılır. Yəni, danışdığın hər bir şey də ya sən əleyhivədir, ya sən xeyrivədir.
Allah'ı zikir edilen şeyler sen xeyrivədir. Yoxsa əleyhivədir. Ona görə müsəlman danışığına fikir verməlidir. Allah Taala'nın bir ağız, iki qulaq verməyinin hikmətlərindən də biri nədir? İnsan danışdığından çox dinləməlidir. Danışanda fikirləşib danışmalıdır. Fikirləşib danışmalıdır. Çox təəssüflər olsun ki, buna əməl eləyənlərimiz çox azdır. Fikirləşib danışan çox az. Elə danışanda elə danışmalısan ki, ətrafındakılar qırılmasın. Ola bilsin sən zarafat eləyəsən, amma qardaşın qəlbini qırasan. Ola bilsin sən nəsiyyət eləyəsən, amma qardaşın qəlbini qırasan. Niyə? Düzgün olmadığına görə. İnsanlar da cəhənnəmə ən çox elə dillərinə görə girəcəklər. İki şeydən biri dildir. Süfyan ibn Hüseyin buyurur ki, İyyas ibn Muaviyanın yanında bin nəfərin qeybətini elədim. Mən qayıdıb dedi ki, Əğazə utar Rum, Rumlarla döyüşdə sən iştirak eləmişsən? Dedim, yox. Deyir, Əğazə utar Fəris, Farslarla necə? Dedim, yox. Deyir, Hintlərlə necə? Dedim, yox. Deyir, Sintlərlə necə? Dedim, yox. Deyir, Türklərlə necə? Yəni, Mongol Tatarları necə tutur? Dedim, yox. Dedi, Subhanallah. Fars, Rum, Hind, Sin, Türk, səndən canlı qutara bilən bu müsəlman qardaşın sənin dilindən salamat qala bilmədi. Deyir, vallahi o gündən sonra mən bir daha müsəlmanların qeybətini eləmədim. Ona görə, danışmaq istədiyi də əməlimə bax. Sən Allah üçün neynəmsən? Dağı dağ üstünə qoymuşsan. Dağı dağ üstünə qoysan belə sənin kiminsə haqqında danışmağa, qeybət eləməyə haqqın yoxdur. Və yaxud da sənin yanında kimsə qeybət eləyirsə susturmalısan. Qardaşlığı müdafiə eləməlisən. Əsl qardaşlıq budur. Əsl qardaş, xatası var. Ged otur, şəriətin bizə qoyduğu yollarla ona izah elə. Ki, qardaşı döndər. İxtilafa səbəb olmayaq. İxtilaf edən zahirdə ixtilafdır, daxildə isə qəlbləri parçalayır. Ona görə bu günlərini görsən, qardaşlar bir-birindən uzaq düşürlər. Səbəb nədir? Qəlblərin parçalanması. Üzdə ixtilaf, daxildə qəlblərin parçalanması. Biz bu şeylərə, qardaşlar, fikir verməliyik. Bu günlərim, qardaş, xəta olacaq. Çünki biz insanlar məsum deyilik. Biz xəta eləməliyik. Bu Allahın qoyduğu yoldur. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bütün Adəm evladı xəta eləyəndir. Mən də eləyəcəm, sən də eləyəcəksən, o da eləyəcək, hamı eləyəcək. Xəta eləyəndir. O xətanın içində hər cürəsi var. Günahı da var, bidəti də var, hər cürəsi. Amma biz o xətanı elə düzətməliyik ki, ona təsiri olsun. Xəta elədi, silə yataq. Elə olmur. Elə olmur. Günah elədi, qardaşımın yanında ol. İslah elə onu. Sənin ola bilər bir əməlin onun dönməsinə səbəb olsun. Bir əməlin qardaşımın dönməsinə səbəb olsun. Necə ki, Məlik ibn Dinar deyir. Buyurur ki, mən sübh namazına gedirdim. Və yolda yolun kənarında, zibilliyin yanında bir nəfər içkili halda özündən keçəni gördüm. Ya piyanska, bizim dilləndirsə piyanskadır. Özündə deyil, zibilin yanında uzanıb və buyurur ki, ağzından da köpük gəlir, qaytarıb üst başı da batıb. Bu halda olan biri. Təsəvvür edirsiniz. Məlik ibn Dinar buyurur ki, bu cür adamı gördüm. Və yanından keçəndə gördüm ki, həmin insan özündə olmasa belə Allahı zikr edir. Lə iləh illallah. Allahu əkbar. Allahı zikr edir. Deyir, diyandı, baxdım, yanıma gəldim. Biz olsaq nə edirik? Bəlkə də başı da vurarıq başından ki, sus, Allahı zikr edirsən, sən bu biddə, bu ağızla. Deyir, yanına gəldim. Deyir, ilk olaraq ağzını təmizlədim.
Sonra onu qaldırdım, su olan yerə apardım və ağzını yudum. Ağzını yaxaladım, əlinlə götürür, ağzını yaxalır. Niyə? Bu piyanska Allahı zikir eləyir, təmiz ağzına zikir eləsin. Bir qaytarıb həmən yerinə qoydum. Görürsünüz qardaşlığı. Müsəlmandır, içi piyan, gəlir zibilliyin yanında görmə haldadır. Zibilliyin yanında qaytarıb, üst baş batıb, ağızdan köpü gəlir, ancaq Allahı zikir eləyir, tərk eləmir. Ağzını yuronunu yaxalayır, özəliklə. Elə yerinə qoyur, gedir süb namazına. Buyurur ki, getdim süb namazına. Süb namazını qıldım. Ondan sonra Quranı oxudum, Allahı zikir elədim, Quran oxudum. Gün çıxandan sonra gəldim, gələndə gördüm ki, elə zibilin yanında yatır. Evimə getdim və yatdım. Yatanda gördüm ki, səmadan bir səs gəlir, mənə çağırır. Ey Məlik ibn-i Dinar! Ey Məlik ibn-i Dinar! Sən onun ağzını bizə görə təmizlədin. Biz onun qəlbini sənə görə təmizlədik. Təsəvvür edirsiniz? Bir sən onun ağzını bizə görə təmizlədin, biz də onun qəlbini sənə görə təmizlədik. Bir adi əməl eləyir Məlik ibn-i Dinar, ağzını yaxalıyır. Qardaşını tək qoymur. Tək qoymur. Qardaşını tək qoymur. Ağzını adi bir əməl eləyir. Deyir, biz sən onun qəlbini, biz deyir, sən onun ağzını təmizlədin. Bizə görə ağzını təmizlədin, biz də sənə görə onun qəlbini təmizlədik. Məlik ibn-i Dinar deyir, yuxudan ayıldım, qəflətən. Tez qaçdım, həmən yerə gördüm, o insan yoxdur. Yoxdur. Çıxıb gedib. Deyir, vallahi onu o qədər axtardım ki, axırda yadımdan çıxdı. Tapa bilmədim həmin insanı. Allaha and olsun, düz 20 il keçmişdi, 20 il. Həccə getdim. Həccə getdim və məğrib namazından sonra tavafa başladım. Ümrə tavafına başladım. Buyurur ki, tavaf eləyəndə, o vaxtı iki kimi ışıqlar yox idi, axı qaranlıqda tavaf eləyirdi. Gördüm qabağında bir kişi, qabağında bir kişi çox gözəl dualar eləyir. Allah Taalaya həm sənalar eləyir. Və çox gözəl dualar eləyirdi. Vallahi, deyir, mən deyir, ömrümdə deyir, belə yaxşı həmd sənalar, dualar eşitməmişdim. Və onun arxasınca getdim. Ki, ondan mən faydalan. Məlik ibn-i Dinar deyir bunu, alim. Və deyir, o dua eləyirdi, mən həm ona qulaq asırdım, təəccüblənirdim, həm də özüm ibadətimi eləyirdim. Üzünü çöndərəndə, dördüncü ya deyil, beşinci tavaf, üzünü çöndərəndə gördüm həmin insan. Həmin insan. Deyim, Sübhanallah, mən səni nə qədər axtardım, sənə tapa bilmədim. Sən nə oldu birdən-birə? Deyir, mənə nə olduğumu sənə xəbər veriblər, deyir. Yəqin buna da yuxuda xəbər verilir. Allahın hikmətidir. Məlik ibn-i Dinar deyir ki, onda deyir, Rəbbimə dəhşətli dərəcədə şükür elədim ki, Subhanallah, bu insanı necə dəyişmirsən. Həcci deyir, bitirdik, ondan sonra mənə deyir, qayıtdı və mənim ən yaxşı tələbələrimdən biri oldu. Fikir verirsiniz, adi bir əmələ görə. Ona görə bu günlərim lazım deyil. Qardaşlıq xətə elədi, üstündən xət çəkə geçsin. Yox, yox. Ola bilər, onun elə bir əməli var ki, o günahkar qardaşının elə bir əməli var ki, Allah Taala ona görə onu bağışlasın. Necə ki, Əbu Hənifə peşmançılıq çəkərək buyurur ki, deyir, mənim çox içən bir qonşum var idi. Piyanska, çox içən. O qədər buna nəsiyyət elədim ki, yoruldum bir nəsiyyət eləməkdən, dönmədi bu insan. İçkini tərk eləmədi.
Deyir, bir gün gördüm ki, qapım bərkdən döyülür. Tez qapını açmağa getdim. Gördüm ki, onun yoldaşı məni çağırır. Həyat yoldaşı. Ki, bəs ərim vəfat elədi. Gəl ona cənaza namazı qıldır da, ey şeyx. Gəl ona sən cənaza namazı qıldır. Dedim, yox. Mən ona cənaza namazı qılmaram. Mən ona cənaza namazı qılmayacam. Və buyurur ki, ona cənaza namazını mən qılmadım. Müsəlmanlar qıldılar, aparıb başladılar, amma mən qılmadım. Gecə bir yatmışdım. Gördüm ki, həmin adam qiyamət günü mənə yaxınlaşır və buyurur ki, ey Əbu Hənifə, sən mənə deyir, bağışlanma diləmədin. Ancaq Allah Taala mənə bağışladı. Mənim günahlarımı bağışladı. Deyir, dəhşətə gəldim. Əbu Hənifə durur, deyir, dəhşətə gəldim ki, subhanallah, bu qədər içən adamı Allah Taala necə bağışlayıb? Ha, nə əməli var görəsən? Getdim yoldaşının yanına, dedim ki, sənin ərvin nə əməli var idi ki, Allah belə bir yuxu görmüşüm, Allah Taala onu bağışlayıb. Buyurur ki, mənim ərim elə bir güclü əməli olmayıb. Yəni, elə bir güclü əməli olmayıb. Namazlarını qılıb, belə fasik əməllərlə içən idi. Özünü saxlayamırdı, çox içirdi. Belə bir əməli olmayıb. Ancaq deyir, bir balaca əməli də var idi ki, evdə nə yemək tapırdısa, qəsəbədə olan yetim uşaqlarını aparıb verirdi, başlarına sığallayırdı və buyururdu ki, əminiz üçün dua eləyin, əminiz üçün dua eləyin. Bir dənə bu əməli var idi. Fikir verirsiniz, cüzi bir əmələ görə, yəni bizə cüzi görsənir. Bizim gözümüzdə cüzi bir əmələ görə Allah Taala onu bağışlayır. Ona görə biz qardaşlığımızda xata gördüksə, onu silib atmamalıyıq. Qardaşlığımıza, qardaşlarımıza sahib çıxmalıyıq. Qardaşlarımızın dərdi bizim dərdi olmalıdır. Qardaşlarımızın sevinci bizim sevincimiz olmalıdır. Biz buna əməl eləməliyik. Bunu acizə qulaq asıb oxuyub keçməklə olmur. Vallahi ki, olmur. Bu din bizim boynumuzda əmanətdir. Mənim boynumda əmanətdir, sənin boynunda əmanətdir. Hamımızın boynunda. Biz istədiyimiz kimi hərəkət eləyə bilmərik. Biz qardaşlıq şərtlərini biz qura bilmərik, qoya bilmərik. Bu Allahın şəriətidir. Allah nə yazıbsa, Peyğəmbəri nə buyurubsa biz onu eləməliyik. Qırağa çıxa bilmərik. Muhammed İbni Münavir buyurur ki, Xalid İbni Əhmədlə yol gedirdim. Və mənim ayaqqabım cırıldı. Məcburan ayaqyalın gedəsi oldum. Buyurur ki, Xalid də ayaqqabısını çıxartdı və mənimlə bərabər ayaqyalın gedməyə başladı. Buyurdum ki, belə eləmə də, niyə eləyirsən? Deyir, yox, deyir, biz qardaşıq. Sən ayaqqabısız gedirsənsə, mən də ayaqqabısız getmədim. Bu, əsil qardaşlıq budur. Əsil qardaşlıq budur. Biz qardaşlığımızı nəfsimizə görə qova bilmərik. Biz qardaşlığımızı, yenə deyədiyim kimi, şəriətlə qurmalıyıq. Bugün görürsən ki, xoşumuza gəlməyən bir şey varsa, onu deyirik. Bəzi məqamlarda xoşumuza gəlmirsə, deməməliyik. Biz deyən olmalıdır, elə şey yoxdur. Peyğəmbər sallallahu aleyhi və sələm heç özü də xoşuna gələn, qovminin xoşuna yaxşı qarşılamayan bir şey də eləmirdi. Necə ki, Məkkənin fəthi gününə deyir, deyir ki, çox istəyərdim ki, mənim arzumdur ki, istəyərdim ki, Kəbənin iki qapısı olsun. Birindən girib, öbüründən çıxsınlar. Necə ki, İbrahim əleyhissalam vaxtında. Deyir, amma deyir, qovmum İslama yeni girib deyinə, onlar pis qarşılayar deyinə, mən bunu eləmirəm, tərk eləyirəm. Bugün biz də cəmaat pis qarşılayar deyinə bəzi şeylərdən keçməliyik. Qardaş xata eləyib, əlhamdülillah. İnternet getdi.
Bu tək qardaşlar qulaq asmır. Cahillər də qulaq asır. Batil firqələr də qulaq asır. Və bu günlərin bundan istifadə edirlər. Tək hər bir şey yazılmamalıdır. Hər bir şey deyilməməlidir. Qardaşdır xata da eləyəcək. Qardaşdır günah da eləyəcək. Qardaşdır müdəyyət də eləyəcək. İnsandır da bizim boynumuzda olan onu silib atmaq deyil. Bizim boynumuzda olan onu qorumaqdır. Onu qaytarmaqdır. Necə ki alim deyir, mən bir əhl-i sünnədən bir nəfərin ölümün xəbəri gəldiydi, elə bilirəm ki, bədənindən bir üzv getdi. O cürə hiss eləyirəm. Biz o cürə hiss eləməliyik. Allah subhanahu taala-dan istəyirəm ki, bizi eşidib faydalanlardan eləsin və bizim qardaşlığımızı qorusun, əbədi eləsin və bizi bağışlayanlardan eləsin. Və sallallahu nəbiyyə Muhammedin və alə alihi və səhbi əcməin.